Son söz verilir müttəhimə. Buyur. Mən 10000-dən artıq pul verməyəcəm. Bir az artıra bilmərsən bala. Bir qəpi də artıq verən deyiləm. Niyə? Ona görə də vallah qazanmaq olmaz. Şi haqqını verir, ədalətini istəyir. Boş yerə bizə haqq-ədalət məhkəməsi demirlər ki. Mənimə gəlir ki, əlavə müşavirliyə ehtiyac çıxmadı. Məhkəmə qərarı alır. Mütəəhim Məmmədov Məmiş Mayil oğlu bəraət alaraq məhkəmə salonundan birbaşa azadlığa buraxılsın. Höküm qətidir. Şükür. Haq ədalət qalib gəldi.